Vətən torpaqlarının azadlığını canından üstün tutan qəhrəman oğullarımız haqqında hələ çox danışılacaq. 44 günlük haqq savaşımızda adını yeni tariximizə qızıl hərflərlə yazdıran qəhrəmanlardan biri də Qubanın Əlibəy Qışlaq kənd sakini, xüsusi təyinatlı qüvvələrin baş leytinantı Ruslan Bayramovdu. İşğal altında olan torpaqları azad görmək arzusunda olan və bu şərəfli işdə birbaşa iştirak etmək istəyən Ruslan hərbçi olmaq qərarına gəlib. O ilk olaraq Cəmşid Naxçıvanski adına hərbi liseyi, daha sonra isə Heydər Əliyev adına Ali Hərbi Məktəbi bitirib. Peşəkar kəşfiyyatçı zabit kimi xidmətə başlayan Ruslan Bayramov hər zaman səbirsizliklə Ali Başkomandanın döyüş əmrini gözləyib. Aviasiya düşmüşəm əməlli. Ancaq mən oranı istəmirəm. Mən şatlandım, dedim ki, çox gözəldir, nə yaxşı ki sən aviasiyaya düşdün. Cəmat çox istəyir oraya uşaqlar düşməyi. Dedi ki, yox, mən iki kəşfiyyatdım, mən bacarmıram ora. Mən mütləq kəşfiyyata qayıt keçəcəm. Dedim, axı bu aviasiyaya keçmək daha çətindir ona. Oranı oxumaq. Sənə üçün ora yaxşı olar, razılaşmadı. Heç atasına da demədi, keçdi kəşfiyyata. Dedi ki, mən illərlə, yəni aviasiyada olan mənə ki, budur ki, hərbiyə keçeyim. Onsuz da bu ermənilər bizi, yəni torpaqlarımızı işğalayıb. Gecik tezi bu müharibə olacaq, mən öz sözümü orada deyəcəm. Hələ necə de dedi, hələ oldu. 27 sentyabrda əksüzüm əmrinin verilməsi Ruslanın çoxdan gözlədiyi xəbər idi. Xüsusi təyinatlı qüvvələrin tərkibində ən öndə döyüşə atılan kəşfiyyatçı baş leytinant Ruslan Bayramov Füzuli və Qubadlı rayonlarının Hadrut qəsəbəsinin azad edilməsində şücaətlə vuruşub, düşmənin çoxlu sayda canlı qüvvəsini məhv edib. İndi yanındakılar deyir ki, ən aşağı yüzdən yuxarı olub dedi. Şəxsən Ruslanın orada onu tək olğa yanında onu sayan olsaydı bəlkə 150-yə çatardı deyir. Mümkün deyildi. O Ruslan çox cəngəvər, həqiqətən cəngəvər var. Ancaq vətən. İrəli, onda geri söhbəti olmuyor. Onun lüğətində geri söhbəti olmuyor. Çox şərəfli döyüş yolu keçib. Kəşfiyyatçı zabit Şuşa şəhərinə ilk daxil olan və ən qızğın döyüşdə fəal iştirak edən hərbçilərdən biri olub. Bu savaşda onların qrupu düşməni ağır məğlubiyyətə uğratsa da, snayper gülləsinə tuş gələn baş leytinant Bayramov qəhrəmanca şəhid olur. Mən ayın 23, oktyabrın 23-ü danışmışım. Danışmışımda zəng elədi. Hardasan, hələ buralarda sözü dedi. Harda olmağın dəğmə, heç nə demədi. O gündə bir nəfərin telefonu olunmuş orada. Onunla danışırlar. Axırıncı dəfə nə tər olubsa, telefon nə tər əlləri düşüb, deyə bilmərəm. Telefonla danışırlar axırıncı dəfə. Dedi, ata yaxşı olacaq, narahat olma. Allahın qisməti belə imiş ki, Şuşa uğrunda gedən döyüşlərdə fəal iştirak edib, Şuşanı azad etdikdən son anlarında, yəni təxmini məlumatımıza görə ayın 8-də dünyasını dəyişdi Ruslan. Həqiqətən də bizim fəxrimizdir Ruslan. Qubanın, Azərbaycanın, həmçində bizim kəndimizin, Əlibəy Qışlağın, Qalaxudatın fəxridir Ruslan. İndi Ruslandan üzünü belə görmədiyi 3 aylıq qızı Arzu yadigar qalıb. Onun bu həyatda yarımçıq qalan arzularını gerçəkləşdirmək üçün.